Paşinyan bir neçə həftə əvvəl KTMT-nin iki ölkəsini ittiham etmişdi. Demişdi ki, iki dövlət müharibədə Ermənistana yardımı imitasiya edib. Hər kəs bunun Rusiya və Belarus olduğunu anlamışdı. Belarusu dilindən düşürməyən Paşinyan Rusiyanın adını çəkməkdən qorxur. Qızım, sənə deyirəm, gəlinim, sən eşit misalı ilə hərəkət edir. Kremldə isə İrəvanda deyilənləri yaxşı eşidirlər. James O'Brien, Amerika Birləşmiş Ştatları dövlət katibi Blinkenin köməkçisi bu həftə İrəvanda idi. Ermənistanın xarici işlər naziri Ararat Mirzayanla görüşümdə oturuşuna diqqət. Bədən dilində ayağı ayağın üstünə qoymaq özünə güvənməyin ifadəsidir. Siyasətdə isə bu mən səndən daha üstünə mənasına gəlir. O'Brien'ın Vaşinqtondan gətirdiyi planla kimin harda necə üstün olacağı maraq doğurur. Aprelin 5-də Brüsseldə əldə edilən razılaşmaların icrası başlayır. Amerika Birləşmiş Ştatları Ermənistan münasibətləri strateji tərəfdaşlıq səviyyəsinə yüksəlir. Yəni əlvida Rusiya, bəlkə də əlvida Ermənistan. Adam bu görüntülərə baxıb bir anlıq məşhur filmimizdəki sözü dəyişərək aya demokratiya budur demək istəyir. Təbii ki, belə demokratiya olub. Heç belə parlamentdə. Ermənistan məclisi üstündəki sirki xatırladan bu mənzərə qeyri-sabitliyin nümunəsidir. Artıq 6 ildir ki, küçədən gəlib hökumətin başında oturan Nikol Paşinyanın sərgüzəşlərinin ardı arası kəsilmir. O, İrəvan parlamentini bu dəfə də coşdurmağı bacardı. Haqqında yaltaqcasına danışdığınız o generalların bir çoxu vətənləri üçün postlar qaldırdılar. Lakin Azərbaycanın Qarabağa hücumu başlayan kimi mənə zəng edərək onları çıxartmağı xahiş etdilər. Qorxaq və fəraridirlər. Qoy başlarını divara vursunlar. Hökumət başçısının bu çıxışından sonra parlament divarları yaxınlığındakı etirazçılar polislə qarşı-qarşıya gəldilər. Butulka və qumbaralar havada cövlan etdi. 100-dən çox əleyhdar yaralandı. İrəvandakı mövcud mənzərəyə dair ssenarilər də müxtəlifdir. Bu aksiyalardan Baqrat Qalstanyana dəstək verən Qarabağ klanının qoxusu gəlir. Amma bəzi ekspertlər düşünürlər ki, bu etirazlar şousu elə Nikolun öz performansıdır. Fürsətçil Paşinyan mövcud ixtişaşları məqsədli şəkildə spekulyasiya edərək Azərbaycanla sülhdən yayınır. Onun özü isə baş verən toqquşmalarda bütün ermənilərin katolikosunu və eks-prezident Kaçaryanı günahlandırır. Təhlükə ondan ibarətdir ki, onlar daha da radikal addımlara ata bilərlər. Hansısa təxribatlar törədə bilərlər. Amma biz görürük ki, Paşinyan belə deyək, daha arxain özünü hiss eləyir və bəzən də elə bir təəssürat yaranır ki, o bu nümayişləri öz xeyrinə istifadə eləyir. Dünya ictimaiyyətinə göstərmək istəyir ki, artıq Ermənistan mövqeyi da ən kompromis bir mövqeydir və heç bir güzəştə getmək onların imkanları yoxdur. Əslində, İrəvanın sonradan Azərbaycan Konstitusiyasına dəyişiklik edilməsi ilə bağlı zühur edən embrion təklifi şübhələnməyə əsas verir. Paşinyanın, necə deyərlər, bir addım irəli, iki addım geri taktikası ümid edək ki, yaxın gələcəkdə sülhü sərhəddən qovub çıxartmağa hesablanmayıb. Çünki hər dəfə hansısa yolla dünyaya gələn belə dırnaqarası təkliflər tərəfləri dialoq mühitindən uzaqlaşdırır. Elə bu həftə Naxçıvan istiqamətində mövqelərimizin atəşə tutulması da əyani sübutdur. Biz sülh sazişi deyəndə başa düşməliyik ki, bu çərçivə sülh sazişdən söhbət gedir. Bu da ümumi tezislərdən ibarət olan bir sənəddir. Amma Ermənistan daima istəyirdi ki, bu sənədə hansısa konkret məsələləri müdaxilə eləsin. İstəyirlər ki, Almata deklarasiyasının prinsipləri belə gündəmə gətirsinlər, belə göstərsinlər ki, güya orada SSR-i dağılan vaxtı olan sərhədlər təsbit olunmalıdır. Amma problem ondan ibarətdir ki, belə bir sərhəd ümumiyyətcə yoxdur. Yeri gəlmişkən, bu həftə Amerika Birləşmiş Ştatlarının dövlət katibinin Avrasiya məsələləri üzrə köməkçisi James O'Brien İrəvanda səfərdə oldu. Səfərin mütərəqqi tərəfi odur ki, ABŞ tərəfləri yaxın zamanlar üçün sülhə çağırdı. O'Brien bildirdi ki, ABŞ Mərkəzi Asiyadan Aralıq dənizinə qədər iqtisadi imkanları genişləndirməklə regionda davamlı sülhün qurulmasına çalışır. Erməni mediası ABŞ rəsmisinin orta dəhlizi nəzərdə tutduğunu və söhbətin Zəngəzurdan keçən yoldan getdiyini yazaraq Naxçıvana maniyyəsiz keçidin verilməsi istəyi kimi qiymətləndirdi.
Şübhəsiz ki, Amerika Birləşmiş Ştatları Ermənistanı atmayacaq. Çünki Ermənistanı atmamaq üçün çox şey lazım deyil. Biraz hərbi texnika, birgə proqram var. Amerika üçün bu qəpik quruşdur. Ermənistan isə bununla özünü Böyük Amerikanın dostu olan Böyük Ermənistan kimi hissedəcək. Amma burada bir şey var ki, əgər Azərbaycan özü üçün təhlükə hissedərsə, misal üçün, ermənilər hələ də Qarabağa iddia edir və konstitusiyalarını dəyişmir. Digər tərəfdən, əgər Rusiya özü üçün təhlükə hiss edərsə, o zaman Amerikalılar dərhal gedəcəklər. Onlar deyəcəklər ki, yaxşı, biz sizinlə tarixin eyni hissəsindəyik, amma onun üçün siz vuruşmalısınız. Bu görüşün ardından Paşinyan Ermənistanın qayıdışı olmayan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını tərk edəcəyi ilə bağlı açıqlama verdi. Baxmayaraq ki, Ermənistan Xarici İşlər Nazirliyi sonradan bu açıqlamaya düzəliş etməyə çalışdı, lakin hökumət başçısı növbəti iclasda daha da irəli getdi. Belarusun KTMT-dən çıxmasını İrəvanın təşkilata münasibətini dəyişmək üçün şərt kimi irəli sürdü. Rəsmi Kreml isə hər nə qədər israrla tərəfdaşlıq və müttəfiqlik əlaqələrinin qorunub saxlanacağını ümid etsə də, Rusiyalı ekspertlərin qənaəti budur ki, Paşinyan qırmızı xətti keçsə, öz ölüm hökmünü imzalamış olacaq. Rusiyanın qırmızı xəttləri nədir? Bu, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxışdır. Bu, Rusiya sənədçilərinin Ermənistan sərhədlərindən çıxarılması və təbii ki, gümrüdəki Rusiya hərbi bazasının çıxarılmasıdır. Hələlik Nikol Paşinyan bütün bu məsələlərə toxunmur. Amma əgər Ermənistanın baş naziri məhz qərb istiqamətinə tam əyilsə, o zaman Moskva Paşinyana qarşı cavab tədbirləri görəcək. Ermənistanla Rusiyanın boşanması artıq baş verib. İrəvan Rusiya-Ermənistan münasibətləri üçün faciəvi olan qərb istiqamətində hərəkət edir. Lakin Ermənistan iqtisadiyyatda tamamilə Rusiyadan asılıdır. Təhlükəsizlik məsələlərində Rusiyadan asılıdır. Hələ ki, Paşinyanın başı İrəvanda gedən proseslərə bərk qarışıb. Amma məqsədli ya məqsədsiz fərq etməz. Sülh prosesini ləngitmək Ermənistanın elə özünə ziyandır. Bəlkə İrəvan da yaxşı başa düşür ki, onun masada oturmaqdan başqa çıxış yolu yoxdur. Amma necə deyərlər, belə bəlkələri əkiblər hələ bitməyib. Ona görə də Ermənistan anlamalıdır ki, regionda firavanlığa, rifaha gedən yol elə region ölkələri ilə əməkdaşlıqdan keçir.